Seyran Aliyeva sosyal şəbəkə hesabında sevgilisinin görüntülərini yayıb. Biqaz xəbər verir ki, aparıcı bəzi məşhurlar kimi sevgilisinin üzünü gizlədib. O paylaşıma mənim sevgilim şərhini yazıb. Qeyd edək ki, Seyran Aliyeva, aktrisa Pərvin Abiyevanın sevgilisinin qardaşı Cavidən Abdullayevin ölümü ilə bağlı gündəmə gəlmişdi. Abiyevə Miss Azərbaycan 2019 gözəllik yarışmasının qalibi Səmra Hüseynova, o cümlədən Seyran Əliyeva, Murad və Cavidən Abdullayev qardaşları bayramı Ukraynanın paytaxtı Kiyev şəhərində yerləşən G-Klub Kiyevdə keçirmişdilər. Bayram bitdikdən sonra Cavidən Abdullayev qəflətən vəfat etmişdi. Fotonu təqdim edirik.